digər rayon və şəhərdə yaşayan abonentlər də işıq pulunu yeni sistemlə ödəyəcək. Artıq poçta getməyə ehtiyac yoxdur. Dünənə qədər bir tək poçtlarda gedib kartlarını yükləyə bilirdilər, məsələn, smart kartı olanlar və ödənişlərini sadəcə məhdud yerlərdən edə bilirlərdirsə, artıq yəni evlərində oturaraq internet üzərindən edə bilərlər və post maşınlarından həyata keçirdə bilərlər, yəni özü-özünə xidmət dediyimiz paypoint maşınlarından istifadə edə bilərlər. Hazırda rayonlarda 320 minə yaxın abonentə smart kart tipli sayğac quraşdırılır. Amma onlar 11 rəqəmli kod sistemi ilə fəaliyyət göstərdiyindən insanlar işıq pulunu ancaq poçtlarda ödəyirdilər. Artıq Azərişıq bütün abonentlər üçün 15 rəqəmli kod tətbiq edir. Yəni, şimal regionu dediyimiz, yəni Sumqayıtdan tutun Xaçmaza qədər artıq bu yeni kodlaşmada keçirilmişdir və bunun arxasınca digər Azərbaycan rayonlarda hamısı, yəni bir həftə, 10 gün, bir ay müddətində artıq yeni kodlama sisteminə keçəcəklər. Hər regionun abunə kodu avtomobillərin nömrə nişanının seriyası ilə uyğunlaşdırılıb. Məsələn, Gəncədə qəbzlərdə abonent kodu 20, Şamaxıda isə 56 ilə başlayır. Yeni kodlaşdırma vətəndaşı əlavə xərcə salmır və sayğacın dəyişdirilməsinə ehtiyac yoxdur. Kodlama strategiyasını pozmadan həmin o 11 rəqəmli kodları biz yeni sistemdə yaradanda həmin bu hierarxiyanı saxlamışıq. Məsələn, artıq koda baxanda 20 ilə başlayırsa, biz artıq bilirik ki, bu Gəncə regionunun kodudur və Gəncəni təmsil edir.